Salam dəyərli izləyicilər, Binə qəsəbəsində Ülvi Şahlı Sarayının arxasında, Samsung dükanının yanında, 2 sot yarımın içində özünə məxsus tikilən 3 otaqlı evlə sizi tanış edirəm dəyərli izləyicilər. Evimizin həyətində əlavə kirayəkeş üçün ev var. Kirayəkeşin evi, dəyərli izləyicilər, daxil olan otaqlarla sizi tanış edim. Evimiz şəxsi evdir, geniş otaqları var. Girəcəkdə solda zal yerləşir. Əşyalı satılır. Nə görürsüz, dəyərli izləyicilər, hamısı qalacaq. Geniş qonaq otağı var. Həddindən artıq genişdir. Yataq otağı ilə sizi tanış edirəm. Yataq otağı gördüyünüz tam əşyalıdır. Əşyalı satılır 2 sot yarımın içində. Bu həmçinin bir yataq otağı. Dəyərli izləyicilər, evimizin qiyməti 55 min manatdır. Reallıq olsa endirim olacaq.